olsun dəniz məhsulların gətirdi. Asminoqdur, krabdır, ilk dəfə yedim krabı və seydə sosda qızarılmış krevetka kebabı dadlı olacaq. Və başlayaq buradan. Bax bu Asminoqdan. Deyirsi bunu çox adam mən görəndə bu necə yedir? Əla yedim. Dadına bakın. Çox dadlıdır. Ama deyirəm ki, balıq yedik də burada. Heç bir şey yoxdur. Gel buna yaxına bir şeydən. Və krevetka kebabı.